Doğru, doğru, mal tavukla. Bi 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 bi. Ey başı gəlirlər, indi məsələn mən getmirəm, gəlir maşına mindirir, aparır. Məsələn mən sənin adamın olsa da, sən adına xalq yığırsansa da, məni öl gədirsən, bax, barmağını buraya bas, oraya da sal, belə. Dinməkçə salırıq, barmaq bastı edirik, çıxırıq, kağızımızı da turluyuruq, çıxırıq. Bu mən əvvəli getməmişəm, abala, yalan nə deyim. Nə əks getirəmişdiniz? Mən çağırmırlardı. Yaxşı gözləyirik. İndi deyirlər pensiyayı artırırlar, nə yalan gerçək. 180 götürürəm, deyirlər 400 manat. Nə bilim, ona da inanmaq, inanmaq. 400 manata var, yox bilmirəm. İndi bu mənim evlərimdir, o qaynımın evidir. Bax bu üzümləri görürsən, bax, bax, bax bu üzümün hamısını. Tökür, salxım, salxım. Götürür, heç nə orada kağız verirlər, deyirlər oraya get, oradan da oraya get, burdan belə yerdir, salırlar oraya. Deyir ki, neçəncəyə verəcəksən, gedir orada, mən də dairələdim 48. Buradan vərəqi qatladım, paketə qoydum, kutuya turladım, belə. 48 dedilər, devlətdir, nə bilim mən, devlətindir dedilər. Bilirəm, elə dedilər, dedilər ki, devlətə verin, 48-ə verin dedilər. Mən də getdim, ona verdim. Allah qoysa, işimiz ağaqdı. İşimiz ağaqın 17-si gedəcəyik. Sözçü xəbərləri her şirkətdə olduğuna qoca arvatlar çıxırıq yolda, deyir, oğlum orada edib, deyirlər, belədir. İndi deyirlər, 47-5 nömrə yığıbdır. 38 də öbürsü yığıbdır. İndi təzdən ikinci bir də seçki olacaqdır, deyir. Görə indi hası qalib gələcək. Qalib də hələ ki, 5 nömrə irəldədir. 5 nömrə də Saqaşülünün ölçəyidir. Bax belə. Onlara baxsan, hamısının şəkilləri var. Ondan sonra belə qazet, o qədər qazet verirlər. Ondan sonra jurnallar verirlər. Hamısı haqqında oxuyuruq. O solon, o soloma idi mi, nə idi biri? 48 nömrəni. Salom, bax onun nə vaxtdan buraxdılar şəkillərini. Vururlar hər yerə, magazinlərin zadın qabağına. Ay Sultan! Kağız verirlər, bizə bir ay, iki ay qabaq ondan irəli bizə kağız verirlər. Məsələn, qazetlər zat fəal edirlər, verirlər, qızım, verirlər. Ondan sonra kağız verirlər. İndi məsələn, o nə deyirəm kandidat? Məsələn, mən aha deyirəm 10 nəfər, 15 nəfər, 20 nəfərə ki, ay, sən məsələn, mənlə gedək səs verinlə, mən istədiyim nömrəyə, belə. Məsələn, eləsi var, köməyi yoxdur, ələyək tutmur, xəstədir. Onu məsələn, biraz eləsin də, ona köməklik versin. Biraz pensiyayı artırsın, biraz məsələn, torpaqlarımızdan geri qaytarsın. Həmin prezidentdə mən onu istəyərəm.